Azərbaycanın xalq artisti, qoboyçusu, bəstəkarı və pedagogu Kamil Cəllov dünyasını dəyişib. 84 yaşında vəfat edən musiqiçi bugün torpağa tapşırılacaq. Qeyd edək ki, 1938-ci il yanvarın 29-unda bu zonrada anadan olan Kamil Cəllov qoboy alətini muğam janrına gətirən ilk ifaçıdır. Bəstəkar Fikrət Əmirovun qoboy və fortepiano üçün 6 piyesinin ilk ifaçısıdır. 1990-cı ildə Kamil Cəllovun ifa etdiyi Zəminəxarə muğamı Qara Yanvar hadisələri ilə sıx əlaqələndirilir. Kamil Cəllov ailəli idi, 3 qızı var.